Romalılara məktub. 9-cu fəsil. Allahın İsraili seçməsi. Məsihdə həqiqəti söyləyirəm, yalan danışmıram. Vicdanım dediklərimi müqəddəs ruhda təsdiq eləyir ki, ürəyimdə böyük bir kədər, daimi bir istirab var. Çünki qardaşlarımın, yəni cismani soydaşlarımın xatirinə mən özüm Məsihdən uzaqlaşıb lənət qazanmağımı istərdim. Bu, İsraillilərdir ki, övladlığa götürülmə, izzət, əhdlər, qanunun verilməsi, məbəd ibadəti və vədlər onlara məxsusdur. Əcdadlar da onlara məxsusdur. Məsih də cismən onlardandır. O, hər şeyin üzərində olan Allahdır ki, ona əbədi alqış olsun. Amin. Lakin bu o demək deyil ki, Allahın kəlamı boşa çıxıb. Çünki İsraildən törəyənlərin heç də hamısı İsrailə məxsus deyil. İbrahimin nəslindən olanların heç də hamısı İbrahimin övladları deyil. Amma İshaqdan törəyənlər sənin nəslin adlanacaq deyilib. Bu o deməkdir ki, Allahın övladları cismani övladlar deyil. Allahın vədinə görə doğulan övladlardır ki, bunlar İbrahimin nəsli sayılırlar. Çünki belə vəd verilmişdi. Gələn il bu vaxt gələcəyəm və Saranın bir oğlu olacaq. Yalnız bu yox, Rivqa da babamız İshaqdan, bir kişidən əkizlərə hamil oldu. Amma iki oğlu hələ anadan olmamış və yaxşılıq ya pislik eləməmişkən, Allah Rivqaya böyüyü kiçiyinə qulluq eləyəcək dedi. Belə ki, Allahın seçim məqsədi onların əməllərinə deyil, öz çağırışına əsaslanaraq bərqərar olsun. Necə ki yazılıb, Yaqubu sevdim, Esava isə nifrət elədim. Bəs indi nə deyə bilərik? Məyər Allah ədalətsizlik eləyir? Əsla. Çünki o, Musaya deyir, kimə istəsəm mərhəmət eləyərəm, kimə istəsəm rəhm eləyərəm. Beləliklə, seçim insanın istəyindən yaxud səyindən deyil, yalnız mərhəmət eləyən Allahdan asılıdır. Ona görə də müqəddəs yazıda Allah Firona deyir, səni buna görə ucaltdım ki, öz gücümü sənin üzərində göstərim və adım bütün dünyaya elan edilsin. Deməli, Allah kimə istəyirsə mərhəmət eləyir, kimi istəyirsə inadkar eləyir. Allahın qəzəbi və mərhəməti. İndi sən mənə deyə bilərsən, bəs Allah daha nə üçün bizi təqsirkar çıxarır? Məyər kimsə onun iradəsinin əleyhinə gedə bilər? Amma ey insan, sən kimsən ki, Allahla mübahisəyə girişirsən? Məyər düzəldilən bir şey onu düzəldənə, məni niyə bu cür yaratdın deyə bilər? Məyər duluzçunun işlətdiyi gilə ixtiyarı çatmır ki, həmin gildən bir qabı şərəfli iş üçün, o biri qabı isə şərəfsiz iş üçün düzəltsin? Əgər Allah qəzəbini göstərmək və qüdrətini bildirmək istəyərək, qəzəbinə gəlib məhv olmağa hazırlanmış qablara böyük səbirlə dözdüsə, biz nə deyə bilərik? Məyər o bunu elədi ki, qabaqcadan izzət üçün hazırladığı mərhəmət tapan qablara izzətinin necə zəngin olduğunu bildirsin? O qablar bizik ki, Allah yalnız Yahudilər arasından deyil, həm də başqa millətlər arasından çağırdı. Necə ki, Huşənin kitabında deyilir. Xalqım deyil dediyimə xalqımsan deyəcəyəm. Sevdiyim deyil dediyimə sevdiyimsən deyəcəyəm. Onlara, siz mənim xalqım deyilsiz deyilən yerdə, siz var olan Allahın övladlarısız deyiləcək. Yeşaya da İsrail barədə belə nida eləyir. İsrail övladlarının sayı dəniz qumu qədər çox olsa belə, ancaq sağ qalanları xilas olacaq. Çünki Rəbb yer üzündə hökmünü tam və tez yerinə yetirəcək. Yeşayanın qabaqcadan söylədiyi kimi, əgər ordular Rəbbi bizim xalqdan bir neçə sağ qalan adam qoymasaydı, biz Sodom kimi olardıq, Homorraya bənzəyərdik. İsrailin imansızlığı. Bəs nə deyə bilərik? Salihliyin ardınca getməyən başqa millətlər salihliyi, yəni imanla gələn salihliyi əldə elədilər. Amma salihliyi göstərən qanunun ardınca gedən İsrail xalqı bu qanuna çata bilmədi. Ne üçün? Çünki imanla yox, əməllərlə gedirdilər. Beləcə büdrəmə daşına ilişdilər. Necə ki yazılıb. Budur, Siyonda bir büdrəmə daşı və yıxma qayası qoyuram.
Ona iman eləyən kəs utandırılmaz.